torpağı insan üçün məkan yaradıb Allah. Dağlar üçün bir dayaq, təkan yaradıb Allah. Hər əki zirvəsinə dağ varayaq deyilmir. Heç kəsin qarşısında nə də ki başa inmir. Dağ var külün vuracan saatlarla başından, mümkün olmaz qoparmaq, durmaq boyda başından. Görünən tərəfdir yer üzərində dağın, özü boyda dayağı, altında torpağın. Dağların qüruru var, dağların var vüqarı, vətəni qorumağa amma yox ixtiyarı. Dağ insan tək həyatda fail muxtar deyil, can qurban eləməkdə kül bir ixtiyar deyil. Canlar fədaçilər, mübarizlər, fəridlər, adicə bir torpağı vətən edib şəhidlər. Şəhidlər torpağı vətən edib qoruyan, onların barəsində nələr söyləyir Quran? Ölür demiş şəhidə, Quran deyil diridir, əbəd cənnət əhli şəhidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar, onlar toz şəklində göyə sorulacaqlar. Gəlki şəhidlərə izin verəcəkdir, şəhid istədiyinə şəfaət edəcəkdir. Əqidəndə olarsan sən möhkəm qayadan da daş qoparda bilərsən, ən möhkəm qayadan da. Dağla insan fərqini özün seç, özün ara, indi insafla dinən. Dağ hara, insan hara, dağ insan qoruyur, nə ki dağlar insanı? Dağ yox, insan verir ki dağlar uğrunda canı. Bu torpaq uğrunda əgər söylən olmaz, o torpaq çəkməz, o torpaq vətən olmaz. Söz yox ki, insanların içində namərdi var, mərdi var. İnsan var ki, dağ nədir? Dağlar boyda dərdi var. Ey şəhidin, sən ey bəxtəvər qadın, qorxursan ki, orada anasız qalırladın. Zərrə narahat olma, ümmətin anası var. Bu qorxus anası nə qədər balası var. Daha narahat olma, ey şəhidin anası. Cənnətdə də övladın, yanında dağası. Sən də fəda qurban et, can bu vətən yolunda. Pərvanə ol səninə, yan bu vətən yolunda.